Vaqif Səmədoğlu. Ya onda ona ver, də ədəbiyyatçı da olar. Olar, sağ ol. Gəl, gəl bura, sağ ol. Belədir ki, bu şəxslərdən hansı Səməd Vurğun oğlu olub? Musi Səmədoğlu yoxsa Vaqif Səmədoğlu? Vaqif Səmədoğlu. Səməd Vurğun oğlu. Musi Səmədoğlu yoxsa Vaqif Səmədoğlu? Vaqif Səmədoğlu. Vaqif oğlu Səməd Vurğun. Nə, nədir? Dəqiqdir. Vaqif Səmədoğlu. Vaqif Səmədoğlu. Məncə Vaqif Səmədoğlu. Esprin tamam bə. Səmədoğlu. Halal. Nə bilmirəm. Vaqif. Vaqif Səmədoğlu. Mən də deyirəm Vaqif. Siz nə deyirsiniz? Vaqif. Vaqif Cavadoğlu. Səməd Vurğun oğlu olub, Vaqif Səmədoğlu bu gündə vəfat edib. Onun haqqında nə deyə bilərsiniz? Azərbaycan xalq şairi adını aldığını biləm, amma yəni itiraf edim ki, heç bir şeyini oxumamışam. İkisi də Vaqif Səmədoğlu da Yusif Səmədoğlu. Onlar haqqında nə deyə bilərsiniz? Qısa cümlə. Yazıçıdırlar da, yaxşı. Üçünü birləşdirən bir cəhət? Ata oğul. Bəs? Ata və oğullar. Hə, hər üçünün də yaradıcılığıdır. Əlbəttə Səməd Vurğuna çata bilməzlər. Məncə heç biri. Я их не знаю, если честно. Вы про Вагиф? Какой Вагиф? Самат оглу, деди. Вы знаете этот человек? Не. Вагиф, Самат оглу. Adan görək, eləyən görək. Bu insanlardan hansı Səməd Vurğunun oğlu olub? Yusif Səməd oğlu yoxsa Vaqif Səməd? Vaqif, Vaqif. Vaqif Səməd. Yoxsa Səmədin oğlu olmuyor. Haa. Qayıs ne hesablıyorsan sən? Vaqif Səməd. Vaqif Səməd oğlu da. Vaqif də Vaqif. Siz əsas onlar oğlu deyil də? Mən dedim də oğlu deyil də. Nə əsas var? İnanmıram da. Yox, inanmıram. Bir dənə söhbət var, onu burada deməyi yoxdur. Kamera qabağında deyəli yoxdur. Də, mənim ürəyimdir, bəlkədə oturana salam deyəm, qazaqlı. Cəman deyətim Səməd Vurğun. Mənim oğlu. Benim... Yaşırıq. Yaşırıq, özürüz. Если знаешь, скажи. Ой. Вурғуна, конечно же, знаем, но... Вагиф, по-моему. Юсифин атасы кімді? Юсиф Səməd Vurğun атасы кімді? Səməд. Səməd. Səməd Vurğun. Yox, yəni mən bilmirəm ki, Səməd oğlu olduğuna görə Səməd, yəni Yusif Səmədin oğludur. Amma hansı Səmədin? Hansı Səmədin? Bəlkə Səməd Behrəngi? Yox, bir dəqiqə, siz sualı təkrarlayın Səməd. Bu şəxslərdən hansı Səməd Vurğun oğlu olub? Yusif Səməd oğlu yoxsa Vaqif Səməd? Hani o bu Səməd oğlu. Gəlin də, tutar tutmaz, tutar tutmaz, olar. Bu diyə, bu Vaqif Səməd. Yusif Səməd oğlu yoxsa Vaqif Səməd oğlu? Da, prosto Vaqif. Скажем, всё. Ну, ikisi də vuradı Səməd oğludur. Bu ikisi də onun oğludur. Ну, Vaqif, я Vaqif говорю. Siz də Yusif deyin də. Tək qalmasın o. Yazıq. Yəni, znam, məncə ikisi də Səməd oğlu olduqlarına görə. Bunlardan hansı Səməd oğlu olub? Yusif Səməd oğlu yoxsa Vaqif? Ala, nə bilim, ala kimin oğlu olub. Hansı sizin məsələdir? Cavanlığımda çox səhifim olub da. İndi nə bilim o. Oğlanlarımı bir-bir sayıq açıq deyiləm ki. Mən sizə bilmirəm bu dəqiqə. Adınız adı? İbrahim. Bilmirəm, bu. Nə öz adınız? Üzr istəyirəm, xanım. Buyurun. Sədəcət yaxından görək. Sualımız belədir. İşitdiniz də, Səməd oğlu, yəni hansı Səmədin oğlu, Səməd Vurğunun oğludur bu şəxslərdə. Yusif Səməd oğlu, yoxsa Vaqif Səməd oğlu? Vaqif Səməd oğlu. Onun haqqında işiniz bir dənə bilik olur. Mən oxuduğum kitablar arasında ən yadımda qalan olub Lev Tolstoyun kitabı Vayna İmir. Potom Oşonun kitabını oxumuşam, Kişilər üçün motivasiya. Ən yadımda qalan bunlar ikisi olub. Sizcə bunun Yusif ya da Vaqif Səməd oğlu ilə nə kimi əlaqəsi var? Heç bir əlaqəsi yoxdur. Sadəcə ən sevdiyim kitablar bu olub. Bu qədər. Ola bilmirəm düzü. Səməd oğlu. Kim olur bu Səməd oğlu? Səməd Vurğun şair olub da. Nəcə yazıcı olub? Tövsti yazısı. Bu iki şəxslər hansı onun oğlu olub? Yusif Səməd oğlu yoxsa Vaqif Səməd oğlu? Dəqiq deyə bilmirəm, bilmirəm. Vaqif Səməd oğlu. Vaqif Səməd oğlu bildiyim qədərilə. Onun haqqında nə bilirsiniz? Oxumamışam onun haqqında. Heç. Bugün xəbəriniz var, onun üçün nə kimi əlamətlər bildirir? Ölüm ildönümdür. Ölüm il dönümü deyil, bugün vəfat edib, bir neçə saat əvvəl. Allah rəhmət eləsin. İkisi də. Daha ki, düzgün cavab. Hansıdır bəy? Yusif Səməd, bu şəxslərdən hansı Səməd Vurğunun oğlu olub? Yusif Səmədoğlu yoxsa Vaqif Səmədoğlu? İkisi də. Eşq olsun. Sağ olun.
Demak bilmir. Yusuf. Yusuf Səmədoğlu. İllər qabaq olur. Vaqif Səmədoğlu Yusuf Səmədoğlu Azərbaycanın milli azadlıq hərəkatında da çox aktiv iştirakçılardan biri olub və o illər əvvəl dünyasını dəyişib. Mən xatırlayıram, biraz uşaq olsam da xatırlayıram ki, o yataq xəstəsi olmuşdu və həmin dövrdə də həm Azərbaycan müxalifəti, həm Azərbaycan iqtidarı onu ziyarət edirdi. Vaqif Səmədoğlu sonrakı illərdə əvvəl müsavatçı idi və o da Azərbaycan Xalq Hərəkatının fəallarındandı. Sonrakı illərdə daha çox hakimiyyətə yaxın millət vəkili kimi tanınsa da, daha çox şair kimi, ziyalı kimi Azərbaycan tarixinə düşməyə çalışdı. Və düşünürəm ki, Vaqif Səmədoğlu üzünü qoruya bildi.